Gözəl atam, sənə paxıllıq edən yanında olan oldu. Üzünə gülüb oyunlar oynadı. Allah övladlarından çəkdirsin. Mənə hər zaman öyrədirdin ki, kişi olan adam kişinin dalınca danışmaz. Allahın ədaləti böyükdür. Ən yaxın zamanda maskalar töküləcək. Oyunu oynayanların hamısının maskası sınacaq. Siz də şərəfsizləri görəcəksiniz. Unikal xəbər verir ki, bu sözlər hazırda həbsdə olan Meyxanası Rəşad Dağlının oğluna aid olan Instagram hesabında yazılıb. Məlumat üçün xatırladaq ki, Rəşad Dağlı qonşusu və tanışı İskəndər Mehdiyevi qəsdən öldürdüyünə görə həbs olunub. Hadisə İskəndərlə aralarında yaranan şəxsi münasibətlər zəminində baş verib.